Bu həftə bildik ki, Azərbaycanda su ehtiyatları azalıb, bu səbəbdən də içməli suyun verilməsi qrafikində dəyişiklik edilib. Məsələ ciddidir, nə qədər deyilsə, yazılsa da insanlar suya həsrət qala biləcəklərini hələ də tam dərk edə bilmir. Suyu o qədər israfla istifadə etməyə öyrəşmişik ki, elə bilirik, krandan axan su həmişə axacaq. Anlaya bilmirik ki, bir müddət sonra vedrə ilə su daşımaq dövrünə qayıda bilərik. Bəs nə etməli? Təbii ki, təbiətə söz keçirmək mümkün deyil. Onun qarşısında insanoğlu acizdir. Deməli, çarə qalır yalnız qənaətə. Bəs qənaətlə su qıtlığının qarşısı alına bilərmi? Xuraman Məmmədov araşdırıb. Su dövründən su qıtlığı dövrünə keçirik. Azərbaycanda həm içməli, həm də suvarma suyu kəskin azalır. Suyumuz buxarlanır. Samur çayında su ehtiyatı 2 dəfə azalıb. Ceyranbatan su anbarından götürülən suyun həcmi saniyədə 700-800 litrə düşüb. Taxta körpü su anbarında isə 50 milyon kubmetr su ehtiyatı qalıb. Ötən il bu anbarda 180 milyon kubmetr su ehtiyatı var idi. Bu səbəbdən Bakı ətrafı ərazilərə içməli suyun verilməsi qrafikində dəyişiklik edilib. Bu ən çox hansı ərazilərdə tətbiq olunur? Daha çox həyat evlərinin üstünlüyü təşkil edildiyi primitiv şəbəkələrin, vətəndaşlar tərəfindən fərdi qayda yaradılmış şəbəkələrin üstünlüyü təşkil edildiyi ərazilər həyat edilir. Bunlar da əsasən Bakı tərəfi qəsəbələrdir. Burada mərkəzəm şəbəkə qurulmayıb, insanlar vaxtdan ev tikiblər, bir qonşu digər qonşudan su aparıb və artıq orada mən qeyd eləmək istəyirəm ki, yeri gəlməkdən bu günləri ən belə deyim, çətin tənzimlənən hidravlik rejimləri həmin ərazilərdədir, ən çox su itkiləri həmin ərazilərdədir. Suraxanı, Sabunçu, Binəqədi, Abşeron və digər ərazilərə su verilişi sutkada 10 və 8 saada salınıb. Bəzi ərazilər var idi, 24 saat su alırdı həmin ərazilərdə. Biz artıq həmin ərazilərə gecə saatlarında suyun verilməsini dayandırdıq. Ərazilər vardı ki, orada qrafik tutam ki, 14 saat idi, biz onu yenidirdik 10 saat. Və bu sistem, belə deyim, imkan verir ki, mənbədən götürülən suyu azaldılması hesabına hamının dayanıqlı su təhsilatına aparılsın. Bəs yay aylarında su ehtiyatlarının həcmi daha da azalarsa, su hansı rejimlə veriləcək? Gələcəkdə yeni qrafiklərin təsdiqi, yəni bu günləri biz azaltdığımız qrafiklərin artırılması və yaxud da ki, digər ərazilərdə yenə qənaət rejimin tətbiqi asılı yanıtların miqdarından, ambar ehtiyatlarının miqdarından və çaylarda suluğun səviyyəsindən. Paytaxtdan fərqli olaraq bəzi bölgələrdə sakinlərin su problemi düzəlmir ki, düzəlmir. Bizdən yuxarı kəndlər sudan hədsiz israfçılıqla istifadə edirlər. Biz su götürə bilmirik. Onu nəticəsində əziyyət çəkirik. Hal-hazırda su qəşəkdir, var, ancaq yuxarıda. Bizə gəlib çatmır. İçməli su hələlik qışdır, kanallarla var, içmək olur. Yayda konkret su elə demək yox dərəcəsindir. Malayvanımız da gedib maşınla alıb gətirib su var. Su, yayda su yoxdur. İndi bundan sonra ağzı yaya gedir, Allah kərəmdir. Suyun problemli olmasının əsas səbəblərindən biri kənd təsərrüfatı fermerlərinin pambıq əkin artırması, yəni normadan artıq. Dəfələrlə, yəni biz fermerlərlə də, daha doğrusu bizdə pambıq yoxdur. Qonşu kəndlər suvarma suyu ilə bağlı normadan artıq əkinlərə görə su çatdırılmır. Onun da əziyyəti bizə gəlir. Amma heç fermerlər də sahəni suvarmağa lazımı qədər su tapmır. Ay ərzində bir 3 gün, 4 gün su gəlir orada, motor işləyir. Mən də yerim var, 2-8 sotuq yerim var. Sahədə də, çöldə. Arpa ilə buğda ekmişəm. O motor işlədi orada, gəldi su, məsələn, bir gün gəldi su, məsələn, o təkrar lazımdır, o bir başa su armağa. Görürsən, motor söndü, anədir, kürdə, Akkuza çayında motor bura hava çəkdi, su yandı. Meliorasiya və su təsərrüfatı açıq səhmdar cəmiyyətindən deyirlər ki, kanalların bərpası və təmiri istiqamətində işlər görülür. Amma bu da çıxış yolu deyil. Su varma sistemində olan kanalların çoxusu torpaq məcralı kanallardır. Biz bu istiqamətdə cəmiyyət olaraq çoxlu bərpa və təmir işləri görürük ki, itki daxili tərəfdən azalsın. Amma ona baxmayaraq, deməli, istifadəçi tərəfindən də itkilər çoxdur. Bunun əsas səbəbi odur ki, fermerlər təəssüflər olsun ki, bugünkü gündə daha innovativ suvarma metodları ilə istifadə eləmirlər. Bizim ölkədə ümumiyyətlə tək suvarma sudan söhbət getmir, həm də ki içməli suda suya qənaət eləməliyik. Deməli, əlac qalır sudan qənaətlə istifadəyə. Gələcəkdə həm içməli, həm də suvarma suyuna hər tərəfli qənaət yeganə çıxış yoludur. Amma qənaətlə istifadə də buxarlanan suyu qaytarmaz. Suların 40%-ə qədəri itkiyə gedir.
Yəni çaydan, quyudan, su mənbəyindən su götürülür, istifadə olunan zaman o itkiyə gedir. Amma ekspertlər hesab edir ki, bu 40% deyil, bu 60%-in də üstündədir. Yəni daha çox su itir. Birincisi bu itkilər azaldılmalıdır. Məsələn, xarici ölkələrdə su itkiləri minimuma endirilir. Hətta məsələn Yaponiyada bu 10%-in də altındadır. Yəni su itməməlidir. Bunu biz etməliyik. Bundan ötürü bizim müasir suvarma sistemlərimiz lazımdır. Müasir suvarma şəbəkəsi lazımdır. Gələcəkdə suyun tariflərinin artacağı ehtimalına gəlincə, bu su komissiyası və tarif şurasının verdiyi qərardan asılı olacaq. Mütəxəssislər deyir ki, differensial rejim qaçılmaz olacaq. Sayğaclaşma prosesi və qiymətlərin tənzimlənməsi nəticəsində artıq binalarda yaşayan insanlar əvvəlki kimi su itkisinə yol vermirlər. Onlar başa düşürlər ki, bu suya pul ödənilir, bu su sayğacdan keçir, qiymətləndirilir. Yəni, digər məhsulları ki, onlar necə bazardan alırlarsa, bu suyu da alırlar və bu suya qənaət etmək lazımdır. Ona görə də Bakının özündə su itkiləri xeyli azalıb. Məsələn, 2010-cu ildə Bakıda adam başına sutkada 400 litr su verilirdi. Onun 260 litri itkiyə gedirdi. Artıq qlobal iqlim dəyişikliyi su ehtiyatlarına öz təsirini göstərir. Üstəlik, Azərbaycanın su ehtiyatlarının böyük hissəsi xarici ölkələrdən daxil olduğu əsas çaylarımız Kür və Arazın mənbəyi ölkədən kənarda formalaşdığı üçün bu bizə iki qat təsir edəcək. BMT-nin qiymətləndirmələrinə görə 2040-cı ildə Azərbaycan su stresi yaşayan ölkələr siyahısına daxil olacaq. Deməli, su qıtlığı dövrünə indidən hazırlaşmalıyıq.